Qarabağın baş meneceri Asif Əsgərov komandanın futbolçusu Qara Qarayevə üzərində oyuncunun soyadı yazılmış milli forması təqdim edib. Sportinfo az xəbər verir ki, bununla bağlı fotonu klub rəsmisi öz Instagram hesabında paylaşıb. Əsgərov fotonun üzərinə milli dəyərimiz yazmaqla həm də Azərbaycan yığmasının baş məşqçisi Canni De Biazinin futbolçunu komandaya çağırmamasına eyham vurub. Qara Qarayev Azərbaycan millisinin baş məşqçisi Canni De Biazi ilə aralarında yaranan problemlə yığmanın Millətlər Liqasındakı Slovakiya və Qazaxıstanla oyunlar üçün heyətinə dəvət olmamışdı.